Salam. Biraz özünüz hakkında məlumat verin zəhmət olmasa. Rasimoğlu, 1989-cu il Laçın rayonunun Mikan kəndində. Özüm Mişdi rayonu Cəfərli kəndində qeydiyyatda. Müzakirə mövzusu olan maşınla bağlı danışın biraz zəhmət olmasa. Neçə ilin maşındır, neçə ildir sürürsünüz? Maşın 7-8 ildir. Maşını sürdük bizdədir. Maşın 81-ci ilin maşınıdır. Sizə məxsusdur. Atama məxsusdur. Necə oldu bu təşəbbüsü həyata keçirmək ideyası yarandı sizdə? Yəni Bu fəlakət sosial mediada paylaşıqlar, müsibətdir, o qardaş Türkiyənin başına gələn fəlakətin yardım üçün əlimizdən gələn oydu, yardım elədik. Əm oğluydu, dayım oğluydu, axşam fikirləşdik, sabah Əmincildən yatacaq, öz evimizdən yatacaq, isti geyimlər, ayaqqabı falan belə şeylər yığdıq. Getdik, yaşlı nənəm yorğan döşək yığdı verdi, bu ehtiyac var qardaş ölkəyə. Allah ömrümüz uzun eləsin, aparın verin bala. Onlar da bizimkilərdir. Allah çobanlarımıza dəymə, Allah. Allah Amin. xatadan baladan uzaq ola. Amin. Amin. Xatadan baladan qoru, Allah. Sağ ol nənə, sağ ol. Canımız sağ olsun, ömrümüz uzun. Hələ aparın verin. Sağ ol dədə, sağ ol. Bizim qardaşlarımız, balalarımızdır. Nənəmin qonşuları var orada, Laçınlı, Minkənddilər. Yəni görənlər, Zərdə xala var orada, gətirdi yorğan döşək verdi, geyim gətirdi verdi. Sonra bir yaxın dostumuz var, Röşən, Allah canı sağ eləsin. O da bir yorğan verdi, geyimlər verdi. Olan bu isteyeceğimize ihtiyaç olan bir şeyler de yığdım, apardım, təhvil verdim. Ve sabahı da fikirləşirik yığıb aparmağı. Baxdıq için paylaşım ediblər için geyimlər falan ihtiyaç yoxdur. Onu dayandırın, ərzaq gətirin. İnşallah sabah Allah'ın köməkliyi Ərzaq aparıb yollayacaq. Bu maşının üstündə Türkiyə bayrağı vardı. O Türkiyə bayrağının maşından asmaq kimin ideyası idi? O qardaş ölkənin bayrağı idi. Bu fəlakət də orada olduğuna görə onu mən asmışdım. Kim bu qardaş ölkəyə yollayır ama. Bu foto bir neçə saat içində bütün ölkəyə yayıldı, hətta Türkiyədə sizi tanındı. Belə məşhur olacağınızı gözləyirdinizmi? Xeyr. Necə oldunuz o? Hətta xəbərim yox idi belə bir şeydən. Necə xəbər tutdunuz? Saat 4-də gələndə YouTube kanallarında baxdım ki, məni çəkiblər. Oradan öyrəndim. Paylaşımlar arasında baxdım, yazılmalar arasında. Heç negatif rəy aldınız mı? Yəni kimsə sizi tənqid etsin ya da istehzayla yanaşsın? Yox. Ancaq xoş rəylər gəlir. Ancaq xoş rəylər gəlir. Çox sağ olsunlar. İmkanlı olan şəxslər də xahiş edirəm. İmkanlı olan şəxslər də yardım eləsin. Qardaş ölkənin vəziyyəti göz qabağında da çox pisdir. Daha neçə gün davam edəcəksiniz bu aksiyanı? İmkanım tükənənə qədər edəcəm. Həm oğludur, day oğludur. İmkan dəyərində yardımı davam edəcək.
Buradan imkanlı olan adamlara ne müraciət edersiniz, ne demek istiyorsunuz? Demek istiyorum göz qabağında, hatta imkanlı olanlara demek istiyorum için kömək eləyim. Bu 44 günlük müharibədə qardaş ölkə kömək eləyib bizə, bizim bu xalqa, torpaqlarımız azad olundu. Dəstəklər oldu. Qardaş ölkənin vəziyyəti göz qabağındadır. Demək istəyirəm ki, canlı şəxslərə yardım əlini uzatsınlar.